Cilavar Foto Klubunun Foto Kadr 2020 adlı təqdimat və mükafatlandırma mərasimi keçirilib. Tədbirdə rəsmi şəxslər, mətbuat katibləri, fotoqraflar və kütləvi informasiya vasitələrinin nümayəndələri iştirak edib. Tədbiri giriş sözü ilə açan klubun həmsədri Dilavər Nəcəfov, klubun yaradılmasında məqsədin ölkədə fotoqrafiyanın inkişafına töhfə vermək, istedadlı fotoqrafları üzə çıxarmaq və imkanlarından istifadə etmək, onların bu sahəyə maraq göstərmələrinə, beynəlxalq foto müsabiqələrdə iştirak etmələrinə dəstək vermək və ölkəmizi dünyada fotolar vasitəsilə tanıtmaq olduğunu qeyd edib. Klubun həmsədri beynəlxalq dərəcəli fotoqraf Rəşad Mehdiyev 2020-ci il ərzində görülən işlərlə bağlı hesabat xarakterli məruzə ilə çıxış edərək qeyd edib ki, fotoklub yaradıldığı 4 il ərzində klubun üzvləri və eləcə də azərbaycanlı fotoqraflar mütəmadi olaraq beynəlxalq foto müsabiqələrdə iştirak edərək mükafatlar qazanıb. O qeyd edib ki, 2016-2020-ci illər ərzində foto müsabiqələrdə azərbaycanlı fotoqraflar tərəfindən 258 mükafat əldə olunub. Onlardan 39-u qızıl, 23-ü gümüş, 21-i bürünc medallar, 137 fəxri lent, 38 diplom və sertifikatlardır. 2020-ci il ərzində fotoqraflarımız qazandığı beynəlxalq və yerli mükafatları təqdim edildi onlara. Bugün eyni zamanda ilk dəfə Cilavar Foto Klubu tərəfindən təhsil olunan ilin fotosu yazmasının qalibi də məlum oldu və o 44 günlük müharibədə olan bir foto idi, onun qalibi Mahmud bəyli oldu. Eyni zamanda digər fotoqraflarımız beynəlxalq müsabiqədə 16 mükafat qazanıblar və onların da təqdim olunması mərasimi idi. Qeyd edək ki, Cilavar Foto Klubu Beynəlxalq Foto Sənəti Federasiyasının üzvü və bu təşkilatın Azərbaycan üzrə təmsilçisidir. Adı çəkilən foto təşkilat dünyada UNESCO tərəfindən tanınmış yeganə fotoqrafiya təşkilatıdır. Bu qurumun üzvlüyünə qəbul edilmiş klublar xüsusi statusa, fotoqraflar isə ömürlük fəxri adlara layiq görülür. Azərbaycandan 7 fotoqraf Beynəlxalq Foto Sənəti Federasiyasının fəxri adlarına layiq görülüb.